Salam müəllimlər, axşamınız xeyir olsun. Dünən mən sizlər üçün təhsil verənin hüquq və vəzifələrindən danışdım. Bu gün isə sizlər üçün uşaqların hüquqlarından danışacağam. Məlum olduğu kimi vəzifələrlə bağlı bir məlumat yoxdur. Mənbə olaraq isə məktəbə qədər təhsil qanununu götürmüşəm. Orda sadəcə olaraq uşaqların hüquqları qeyd olunmuşdu. Yəni vəzifələrlə bağlı bir məlumat yoxdur. Vaxt itirmədən keçid edəyək mövzumuza. Demək, biz bu hüquqlarda nələri bilməliyik? Demək, məktəbə qədər təhsil sayəsində uşaqların hüquqları Azərbaycan Respublikasının konstitusiyasına, təhsil haqqında Azərbaycan Respublikasının qanununa, bu qanuna, uşaqların zərərli informasiyadan qorunması haqqında Azərbaycan Respublikasının qanununa və Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrə uyğun olaraq müəyyən edilir. 5 dənə oldu. Yəni onlar mən e, qara şriftlərdən də fərqləndirmişəm ki, sizlər üçün rahat olsun. Rahatdır, çox rahatdır. Yəni bunları heç belə deyək də, əzbərlə məsəliniz belə, yəni rahat şəkildə göz yaddaşından yada saxlamaq mümkündür. Daha sonra keçid edirik əsas məsələyə. Nəyə? Uşaqların hüquqlarına. Biz burada nələr bilməliyik? E, baxın, e, 6 dənə hüququ var və çox da rahatdır. Yəni bunu tapmaq çox rahatdır. Niyə görə? Çünki burada təhsil alandan söhbət gedəcək. Həmçinin də cümlələrin artıq quruluşundan quruluşundan hiss eləyəcəksinizsə, burada uşağa dayanıqlı bir cümlələrdir. Yəni uşağa aid cümlələrdir. Amma elə cümlə var ki, burada şəxsən onu digər ə, təhsil verənlərə və ya valideynlərə və digər şəxslərə aid etmək olar. Ona görə o tipli cümlələri əzbərləmək lazımdır. Mən o tipli cümlələri qeyd eləyəcəm burada. Demək, həyat və sağlamlıq üçün Mhm. Həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə, mənəvi və psixoloji cəhətdən sağlam pedaqoji mühitdə dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq. Keyfiyyətli təhsili kim ala bilər? Təbii ki, şagirdlər ala bilər, təhsil alan ala bilər də, yəni təhsili kim alırsa o ala bilər. Bu kimə aid olmalıdır? Bu təbii ki, təhsil alanlara, yəni uşaqlara aiddir. Yəni bu cümləni testə düşsə, tutaq ki, siz bunu əzbər bilməsəniz belə, keyfiyyətli təhsil almaq kimi aid ola bilər. Təhsil almaq kimi aid ola bilər də bu uşaq e, bağçada uşaq da ola bilər, məktəbdə şagird də ola bilər. Yəni çox e, burada yəni rahatdır. Təhlükəsiz şəraitdə təhsil almaq. Təhlükəsiz şəraitdə təbii ki, işləmək, yadınızda belə bir cümlə də var idi. Təhlükəsiz şəraitdə işləmək təhsil verənin hüququ idi. Çünki yəni təhlükəsiz bir müddətdə e, işdən təmin olunmaq onun hüququdur. Amma burada isə təhsil almaqdan söhbət gedir. Daha sonra e, özdə keyfiyyətli təhsil almaqdan söhbət gedir. Daha sonra ikinci, şəxsiyyətin alçaldılmasına, mənə və psixoloji duruma və sağlamlığa zərər vuran hərəkətlərin bütün formalarından, fiziki və psixoloji zorakılıq hallarından müdafiə olunmaq çimaid ola bilər. Bu təbii ki, uşaqlara aid ola bilər. Amma bu cümləni qarışdıra bilərsiniz deyə e, tövsiyə elərdim ki, bunu əzbərləyin. Yəni qarışdıra bilərsiniz digər təhsil verənlərdən. Çünki burada müəyyən mənada e, şərəf və ləyaqətin altsaldılması digər şəxslərə də aid ola bilər, təhsil verənlərə də aid ola bilər. Amma burada yəni e, sanki müəyyən mənada qarışdırılacaq bir cümlədir. Ona görə tövsiyə edirəm ki, əzbərləyin. Daha sonra uşaqların sağlamlığına Mənə və psixoloji durumuma zərər vuracaq istənilən informasiyadan və təbliğatdan müdafiə olunmaq Təbii ki, indi orada imtahanı bəzən ola bilər ki, uşaq sözünü oradan götürsünlər ki, uşaq olan kimi siz biləcəksiniz də söhbət təhlilanın hüququndan gedir. Ona görə götürəcəklər ki, siz onu rahat şəkildə tapmayasınız. Amma siz onu hardan tapa bilərsiniz ki, bu uşağın hüququna aidddir. Bayaqların mən burada belə bir bənd oxudum ki, uşaqların zərərli informasiyadan qorunması haqqında Azərbaycan Respublikasının qanununa belə bir qanun var. Siz artıq bilməlisiniz ki, söhbət uşaqların hüququna aidddir. Çünki belə bir qanun var. Burada da qeyd olunubdur ki, uşaqların sağlamlığına, mənən və psixoloji psixoloji durumuna zərər vuracaq istənilən informasiyadan və təbliğatdan müdafiə olunmaq. Yalnızda qalsın ki, təhsil verənin nə hüququnda, nə vəzifəsində belə bir cümlə yox idi. Bu ancaq uşaqların hüquqlarına aiddir. Daha sonra ödənişsiz tibbi xidmətdən istifadə etmək, sağlamlıq vəziyyətinə görə tibbi müayinə xidmətlərindən yararlanmaq, saçışmazlıqların nitq qüsurları, artıq e, möhtərazə çindən eşitmə və görmə qabiliyyətinin zəifliyi. Bu kimin hüququna aid ola bilər? Yəni siz e, mən dünənki mövzuda da dərs keçən zamanı orada nitq qüsurları ilə bağlı, eşitmə ilə bağlı, görmə ilə bağlı hər hansı bir cümlə görmədiniz. Demək bu uşaqlara aid ola bilər də. Korreksiya edilməsi üçün psixoloji, tibbi, pedaqoji yardım almaq. Bu yardım kim ala bilər? Uşaq ala bilər təbii ki. Ona görə də, yəni düşünürəm ki, bu cümlələri əzbərləmsəniz, bu qeyd elədiyim formada yada saxlaya bilərsiniz. Daha sonra müəyyən olunmuş normativlərə uyğun keyfiyyətli qida ilə təmin edilmək. Kim təmin oluna bilər? Təbii ki, uşaqların bu hüququdur. Uşaqlar təmin olunurlar da, yəni bağçada uşaqlar keyfiyyətli qidalarla, yəni təmin olunurlar. Hər gün bağçacaya uşaqlar üçün qidalar müəyyən olunur ki, məsələn, bu günlər filan qidanı yeyə, sabahların filan. Bunlar təbii ki, əvvəlcədən belə deyək, qeyd olunubdur, müəyyən olunubdur. Bu da, yəni uşaqların hüququdur. Keyfiyyətli qida ilə təmin olunmaq uşaqların hüququdur. Daha sonra asudə vaxtının və istirahətin səmərəli təşkili, meyl və maraqların reallaşması və yaradıcılıq imkanlarının inkişafı üçün müvafiq şəraitlə təmin olunmaq. Bu şəraitdə kimlər üçün təmin olunur, uşaqlar üçün təmin olunur. Yaradıcılıq imkanları kimlər üçündü? Uşaqlar üçündü. İndi deyə bilərsiniz, yaradıcılıq məsələn, böyüklər də yaradıcılıqdan məşğul ola bilər. Amma biz bunu bu yaradıcılığı bir növ təsviri incə sənətlə əlaqələndirə bilərik. Hər hansı uşağın məşğələsi ilə əlaqələndirə bilərik ki, yadımızda da o formada qalsın ki, bu təhsil alanın hüququdur. Yəni biz onu digər yaradıcılıqdan yox, məsələ məşğələ yaradıcılığını əlaqələndirsək, yadımızda qalarçıb, yəni bu şəraitdən kim e, belə deyək, təmin olunmalıdır? Uşaq təmin olunmalıdır. Mən elə gerçi bu da yadda qaldı. Daha sonra keçirik belə 17.3 bəndinə, belə bir bənd var idi orada. Qeyd olunubdu ki, məktəbə qədər təhsil müəssəələrində uşaqların təlimi üçün nəzərdə tutulan informasiya məhsullarının Məzmunu və bədi tərtibatı 6 yaşa dəy uşaqlar üçün nəzərdə tutulan informasiya məhsullarının məzmununa və bədi tərtibatına uyğun olmalıdır. Yəni ki, belə deyək də, uşaqların ə, məsələn 6 yaşına ə, müəyyən olunan informasiya nəd isə, o informasiyanı uşaqlara çatdırmaq lazımdır. Yəni 6 yaşından yuxarı informasiyanı gətirib 6 yaşındakı uşağa çatdırmırsınızsınızca. Ki, kimin ə, proqramında nədirsə, onu keçirirsiniz uşaqlara. 5 yaşının proqramı nəsə 5 yaşın keçirsiniz. 3 yaşın proqramı nəsə 3 yaşa keçirsiniz. Götürüb 4 yaşındakı proqramı 3 yaşa keçmirsizcə. Yəni ki, burada da cümlədə deyir ki, məktəbə qədər təhsil müəssəslərində uşaqların təlimi üçün nəzərdə tutulan informasiya məhsullarının məzmunu və bədi tərtibatı 6 yaşa də uşaqlar üçün nəzərdə tutulan informasiya məhsullarının məzmunu və bədi tərtibatına uyğun olmalıdır. Bu qədər. Çox rahat. Mənə elə gəlir ki, ə, hər şey sizlər üçün aydın oldu. Hər hansı qaranlıq qalan əgər məqamlar olsa, şərh bölməsinə yazmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.